Salam. Özür dilerim, hörmətli xanımlar və bəylər. Mən sizi salam verirəm, İdadə İskəndərli YouTube kanalında. Əzizlərim, doğrudan da dünyada analoğu olmayan bir saxtakarlığın da bir forması olur. Saxtakarlığı da haradasa bir həqiqətə oxşamaq variantları olur. Amma İlham Əliyev üçün bu fərq etmir və Azərbaycanda kriminal quldur rejim üçün bu fayda etmir. Çünki onlar anlayır ki, bu saxtadır, hamı bilir, Avropa, Amerika, bütün dünya, Rusiya, Azərbaycan bilir ki, bu saxta prezident seçkiləridir. Ona görə də demək, sadəcə olaraq saxtakarlığın saxtakarlıq formasında prezident seçkiləri elan etdi və artıq 9 gün qalıb və bu günləri Azərbaycanda heç olunmur da ki, dünyada belə bir siyasi, yəni hər bir dövlət üçün böyük siyasi əhəmiyyət kəsb edən prezident seçkiləri hansı ki, Azərbaycan xalqının, 12 milyon Azərbaycan xalqının taleyini həll edən, Azərbaycan xalqının iqtisadi, mənəvi, siyasi baxımdan taleyini həll edən prezident seçkiləri keçirilir. Amma Azərbaycanda sosioloji sorğu göstərir ki, ümumiyyətlə, prezidentliyə namizədliyini vermiş bu 6 İlham Əliyev nəzərdə tutmuram, o kisəçi nəvəsidir. O başqa, o da Yerevandan gəlmiş, əsli İraqdan olan Yezidi Kürdüdür. Bu 6 Ermənistandan gəlmiş vaxtı ilə Ermənistandan qovulmuş ermənilər tərəfindən donuz güdənlər, 6-sı da keçmişdə Müxalifət Partiyasının üzvü olublar. Mən xüsusən bunu qeyd etmək istəyirəm. Sonları isə əqidələri olmaya onları namusunu, qeyrətini, şərəf və ləyaqətini alıb, donuz güdənləri Heydər Əliyev və İlham Əliyev, mən deyərdim ki, vara dövlətə sahib edibdir. Bunu Azərbaycan görür. Bununla da İlham Əliyev və Heydər Əliyev Azərbaycana bir mesaj verirdi ki, baxın, kim satqındırsa, kim şərəfsizdirsə, kim bilqiriyyətdirsə, kim ailə qədrini bilmirsə, kim milliyyətçi deyilsə, kim Heydər Əzmə qulluq etmək istəyirsə, bax, aqibəti belədir. Yəni, Həsən Qulu, nə bilim, Fazıl Qəzənfər qızı, nə bilim, o Zahid Oruç, Razı Nurullah, Murullah, nə bilim, biri də var Yerevandan gəlib, o Musayev, kimdir, Amasya rayonundan, Amasya'da yox, o, demək, hansısa Ermənistanın bir kəndindən olmuşdur. Bunların hamısı məndən incisələrdir, incisələrdə mən dəqiq deyirəm, bunların hamısının ata-babaları vaxtı ilə Azərbaycana gələndə evləri, eşikləri də olmayıb, sadəcə Ermənistanda valideynlərinin çoxusu və babaları ermənilərin donuzlarını güdüblərindir. Görün, bu millət nə gündədir ki, vaxtı ilə ermənilərin donuzlarını güdənin nəvələri bu günlərin milyonlara sahib olmaqla yanaşı Azərbaycan xalqının dərisini soymaqda İlham Əliyevə şərikli edirlər. Onların birindən bugün danışmaq istəyirəm. Yaxşı tanıdığım 1992-ci ildə müharibənin qızğın vaxtında prokurorluğa, Ukrayna prokurorluğundan Azərbaycan prokurorluğuna gələn mən, öncə istintak qrupunda, Qarabağ istintak qrupunda, sonrası mən Nəsimi rayon prokurorluğunun baş müstəntiq elətlər və orada bu indiki prezidentliyə namizəd, şərəf və ləyəqətsiz, namus və qeyrəti olmayan Qüdrət Həsən Qulunu verdilər bizə, instruktarmışdır və o mənim bir ildən artıq katibəm olmuşdur, çaydaşıyanım olmuşdur. Lakin buna mən hörmətlə yanaşırdım, gərək düzün deyəsən, çünki Xalq Cəbhəsinin üzvü idi və aprel ayında 93-cü ildə Əli Kərimli onunla dostluq edirdi o vaxtı, Əli Kərimli onu demək dövlət katibinin köməkçisi təyin etdi və orada da Əli Kərimliyə çaydaşmağa başladı. Belə əzizlərim, mən geniş danışmaq istəmirəm. 2000-ci ildə onun qardaşını qətlə etdirdilər, Nadir Həsən Quliyevi, mənimlə çox yaxşı münasibətdə olmuşdur və ondan sonra Azərbaycan Xalq Cəbhəsi Partiyasının Mərkəz Seçki Komissiyasında nümayəndəsi idi, Qüdrət Həsən Quliyev, yəni Mərkəz Seçki Komissiyasının katibi idi və orada verbabat olundu və onu Heydər Əliyev dəvət etdi. Üç dəfə, öz dilinə görə üç dəfə onu Heydər Əliyev dəvət edib və demək, Azərbaycan Xalq Cəbhəsi Partiyasında Naqqədər, Milliyyətçə, İzdi Kürdləri, Kürdlər, o cümlədən də Naxçıvan və Ermənistanlı olanların hamısını göstəriş verir ki, oradan çıxarsın və bunun müqabilində ona milyonlarla pul təklif olunur və Qüdrət Həsən Quliyev sözsüz ki, atası Müzəffər Muzik
Yerevan'da da yerine müzik dediler. Müzik Həsən Quliyev demek verin mən sizə məlumat ki, qafanda bir sahibkar Bagdasaryan Artur Sakisov için firmasında donuz güdürmüş və o donuzların birini səhv etmirəmsə ya uğurlayıb ya yiyib, yani bu təxminən 60-cı illərə 50-ci illərə təsadüf edir və onu erməni çox möhkəm döyərək qovmuşdu Yerevandan və Muzik öz həyat yoldaşından Yerevandan Naxçıvana gəlmiş, o birinci həyat yoldaşından onun bir kızı, bir oğlu olmuşdu. Sonra onun o arvadıyla ayrılmış və Qudret Həsən Quliyevin anasıyla ailə qurmuş və Qudret Həsən Quliyevin anasından 3 oğul və 4 kız dünyaya gəlmişdir. Mən ailəyə ilustrativ ona görə etmədim sadəcə bunu sizə deməklə ki, yəni bu ailəni yaxşı tanıyıram mən. Beləliklə 2000-ci ildə Heydərliyevlə görüşən, Heydərliyev bununla təhbətə 3 dəfə görüşür. Qudret Həsən Quliyevlə mənim onda münasibətim yaxşı idi. Xalq Cəbhəsi Partiyasının Əli Kərimin mavini idi və mənə bildirdi ki, Heydərliyevlə görüşüb, o da razılaşıb və s. Belə demək, Qudret Həsən Quliyevin satılma prosesi başladı və Xalq Cəbhəsi Partiyası yaradıldı, Bütöv Azərbaycan Xalq Cəbhəsi və nə qədər Xalq Cəbhəsində Ermənistanlı var idi, yəni Qərb Azərbaycandan, nə qədər Naxçıvanlı və sarıları var idi. Çoxsa 90%-ını Qudret Həsən Quliyev pulla satın alaraq öz yalancı partiyasına keçirdi və üstündən 1-2 il keçəndən sonra partiyada özü tək arvadı və 1-2 dənə qohumları qalıbdı. 4 və yaxud da 5 partiyasının üzvü var. Belə əzizlərim, mən onun tarixindən çox şey danışa bilərəm. Bir şey danışım ki, və ola bilsin ki, bu mənim tarixdə böyük səhvimdir. 1993-cü ildə Xalq Cəbhəsi hakimiyyətdə devrilərindən sonra Qudret Həsən Quliyev o birisi namizəd, yəni demək ki, Fazıl Qəzənfərovla Türkiyə qaçdılar və onların hər ikisinin barəsində onları müharibəyə, yəni hərbi xidmətə çağırdılar, lakin getmədikləri üçün hər ikisinin barəsində cinayətçi qaldırıldı Nəsimi rayon prokurorluğunda. Hal-hazırda da arxivdə o cinayətçilər var Ferrari ilə. Beləliklə, mən o vaxtda Bakı şəhər prokurorluğunda işləyirdim. Qudret Həsən Quliyev mənə zəng etdi, xahiş etdi ki, bəs mən cəbhəçi olduğum üçün mənə məhv etmək istəyirlər, müharibə aparmaq istəyirlər ki, orada məhv etsinlər və xahiş etdi ki, kömək edim və mən boynuma alıram və xalqımdan da üzr istəyirəm ki, həm Fazıl Qəzənfərov qızını, həm də Qudret Həsən Qulunu demək o vaxtı cinayət məsuliyyətindən azad olunmasına mən kömək etdim. Bəli, mən xalqımdan üzr istəyirəm. Ona görə ki, bəlkə də o vaxtı imkan versəydim onları demək məhv edərdilər və bu günlərim Azərbaycan xalqının, Azərbaycan siyasətinin Fazıl Qəzənfər qızı və yaxud da Qudret Muzikoğlu Həsən Qulu kimi bizim problemlərimiz olmazdı. Neyək həyatda çox şeylər olur o vaxtı. Mən Xalq Cəbhəsi Partiyasının üzvü də olmasam çox sadiq idim Əlfəz Elçi bəy, Məhəmməd Əmin Rəsulzadə o vaxt elə indi də sadiqəm. Ona görə də onlara o məqsədlə kömək etdim, kimlərsə bunu pis anlamasınlar. Belə bugün Qudret Həsən Qulunun 59 yaşı tamam olur. Mən ona təbrik bir göndərmək istəyirəm. Təbrik ondan ibarətdir ki, yəqin ki, o çox həddindən artıq zənginləşsə də, həddindən artıq belə deyək də şərəf və ləyaqətini itirsə də o sosial şəbəkələri izləyir və mənim bu çıxışıma da baxacaqdır və buradan bir bilavasitə Qudret Həsən Quliyevə yanan yalançı prezidentliyə namizəd 4-cü dəfə artıq prezidentliyə namizəd verir. Mən Qudretə təbrikimdə demək istəyirəm. Qudret evinin içində sən prezidentliyə namizəd verirsən, sənin həyat yoldaşın kimə səs verir? Kamaləddin də alternativin olsa, yəni ki, sənin həyat yoldaşı və evlatları Kamaləddin Heydarova səs verirlər. Çünki bu günlərim Kamaləddin Heydarovun məhz vasitəçiliyi ilə sən milyon əldə etmişsən. Mən Gürcistanda olanda mənim qardaşım onun yanında olmuşdu ki, sən bir adı səndərləyə qarşı şərəf və ləyəqətsizlik etmişsən. 2013-cü ildə prezident seçkilərində məni İlham Əliyevin xahişi Kamaləddin Heydarovla görüşdürdü. Və sonradan mənə məlum oldu ki, bir neçə milyon pul alıb ki, bir adı İskəndərlini bəs mən siyasətdən eləyəcəm geçsin və beləliklə də demək Qudret Həsən Quliyev milyonlar əldə etdi. Amma eybi yoxdur.
Ve buradan sana bir təbrikimdə bildirmek istedim ki, yadındadır mı? 1993-cü ildə, demək, sənin ad gününü keçirdəndə, demək, səhv etməmsə, demək, gənclik mehmanxanasında, restoranda keçirdik sənin ad gününü, orada səni necə döydülər və səni xilas etdilər. Səni mən bir neçə dəfə xilas etmişəm, fərarlıqdan xilas etdim, ad günündə səni döydülər, mən xilas etdim və 1994-cü ildə Səbayran 8-ci polis bölməsində sən həbs olunanda, mən artıq çatanda səni döyüb arxana butulka soxmuşlar. Mən oradan da səni çıxartdım, rəhmətli İskəndər Həmidovla. Və sonradan da sən ta satılıncan hakimiyyətə, sən alt paltarında, sən üst paltarında, sən əhqabını da, hətta evlənəndə sən ailə quranda 96-cı ildə sənin belə deyək, həyat yoldaşının paltararında mən almışdım. Yəni ki, sən bunu unutmamışsan. İndi sənə deyirəm, mən mübarizə aparırdım, mən İlham Əliyevlə mübarizə aparırdım. Məhz sən bu söhbətə qarışanda və İlham Əliyev aldadandan sonra ki, Vidadi Səndərli mənim dostumdur və mən elə edə bilərəm ki, o siyasətdən getsin. Demək, bunun müqabilində pul var, dövlət qazandın. Nəticə itibarilə mənim mübarizəm, artıq İlham Əliyevlə mübarizə, demək, mübarizə stilindən, mübarizə metodundan çıxıb düşmənçilik səddinə gəldi, çıxdı. Sən bilirsən ki, mən hesab edirəm ki, istər mənim atamın qəbrinə qarşı olmuş vandal, istər anamın ev dustağı olunması, istər mənim evimin və bağlarımın müsadirə olunmasında, yandırılmasında, istər bütün qohumlarımın işdən çıxarılmasında sözsüz ki, bir avasitə cinayətkar İlham Əliyevindir, ancaq burada sənin az rolun yoxdur. Sən bilavasitə bugün elə etmişsən ki, bugün oğlun Kanada'da universiteti qutarır, nə bilim, qızın Amerika'da institutu qutarır, hər il Londona gedirsən 5 dəfə, 6 dəfə. Demək, Noxanada bağ evinin 10 milyon qiyməti var. Azərbaycanda, yəni səhv etməmsə 30-a 40-a yaxın obyektin, zavod və fabriklərin var. Bunu sən satqınçılıqla qazanmışsan, unutma. Sən buna görə cavab verəcəksən, Azərbaycan xalqının qarşısına cavab verəcəksən. Və bu günlərim Allaha yalvar ki, İlham Əliyev demək hakimiyyətdə qalsın. Əgər İlham Əliyev hakimiyyətdən gedəsi olsa, səhərisi, yəqin ki, sən Nəsimi rayon prokurorluğunda mənim katibəm işləyərkən şalvarının arxasında o cırıq və o sarı kurtka, kojozaminikil olan sarı kurtka, yay, qış onu geyinirdin, mən səni o həddə mütləq gətirəcəm və qanunla gətirəcəm. Heç vaxtı mən qanunsuz hərəkət etmərəm. Əzizlərim, bugün Qüdrət Həsənqulunun, Nuzika oğlunun 59 yaşı tam olur və 9 gündən sonra güya prezidentliyə namizəddir. Mən yenə də deyirəm ki, mən bu barədə çıxış etmişəm, mənim çıxışlarıma baxın, Vidadi İskəndərli YouTube kanalı 200 olunmuşsa olsunlar və İlham Əliyevin son proseslər artıq Amerika, Avropa, bütün dünya keçiriləcək prezident seçkilərini tanımırlar. İlham Əliyevin qeyri-legitim bir prezident olduğunu artıq bütün dünya bəyan edibdir və beləliklə qabağdan mənim Amerika səfərim və Avropada siyasətçilərlə görüşümdür, məqsədim birdir, məqsədim İlham Əliyevə qarşı ən ağır cəza, çünki onun canı maddiyyətindədir, 200 milyard, yaxın Azərbaycan xalqının sərvətini talan etmişdir və mənim xahişim və tələbim Amerika Kongresindən, kongresmenlərindən və Avropa siyasətçilərindən bir olacaqdır ki, İlham Əliyevin demək pullarına, xalqdan uğranmış 200 milyardına sanksiya qoyulsun və ətrafına sanksiya qoyulsun. Beləliklə İlham Əliyevin, demək, Azərbaycanda Əliyev rejiminin 50 illik hakimiyyətinin sonunun başlanğıcıdır. Mən hesab edirəm ki, yaxın ay demirəm, yaxın illərdə, yəni ola bilsin 1-2 il çəkəcək də bu proses Rusiya-Ukrayna müharibəsindən çox şey asılıdır və İlham Əliyev yəqin ki, demək, müttəhimlər kürsündə oxuyacaq və mənim həyatda bir neçə arzum var. Mənim həyatda arzularımdan biri odur ki, Heydər Əliyevin qəbri üstündə ona hökm oxuyub, demək, və yaxud da bir dövlət imtihamçısı kimi, və yaxud da ölkənin bir baş prokuroru kimi, ölkənin, bilmirəm, nə kimi və yaxud da xalqın mənə verdiyi, demək, o ixtiyarı icra edərək, Heydər Əliyevin
qəbrini Azərbaycandan deport edib Yerevana göndərmək, sonra isə İlham Əliyevi və Paşayevlər nəslinin müttəhim kürsülərində bir ölkənin hüquq mühafizə orqanlarının gələcəkdə rəhbəri kimi ola bilsin, yəni onlara hökm oxumaqdır. Hökm yəni ki, bir olacaqdır. Belə ilə hesab edirəm ki, Qüdrət Həsənqulunu da gələcəkdə bütün ailəsini və o qazandığı, hansı ki, sən mənim qardaşıma demirsən ki, mən bugün pulumun sayını bilmirəm. Sən pulunun sayını ona görə bilmirsən ki, keçmişdə donuz satmış, donuz satan, donuzu güdənin evladı nə olmalıydı ki? Mən sənə söz verirəm, Qüdrət, ad gününü təbrik edirəm və sənə söz verirəm ki, vaxt gələcək, sən yenə də mütləq və mütləq azadlıqda da olmasa, demək, türmədə donuz saxlayacaqsan. Çünki od kökücüsə bitər, dədən də donuz güdən olub, baban da donuz güdən olub və sən də olmuşsan və xahiş edəcəm türmə rəhbərliyindən ki, sənə o cırıq şalvarı, 92-ci ildə prokurorluqda işlədiyin o cırıq şalvarı və o sarı kurtkanı tapacam, qoca zamin edin, sənə geyindirəcəm. Bəli, əzizlərim, mən sizi öpürəm, bağrıma basıram. Yəqin ki, sabahlarım, demək, ayın 30-unda Bakı vaxtı ilə saat 6-da rus dilində mənim çıxışım olacaqdır. İndi isə sizlərə xahiş edirəm və müraciət edirəm. Mütləq və mütləq, demək, bunu çalışın, icra edin, çünki bütün dünya bizə gülür. Gəlin bir millət kimi, dünyada özümüzü, yəni bir millət kimi göstərək ki, biz doğrudan da toplum deyilik, doğrudan da biz hər hansı bir qoyun sürüsü deyirik, biz millətik, ona görə də seçkilərə getməyin, boykot edin. Onsuz da siz getsəniz də, siz getməsiniz də, yəqin ki, artıq 93 tam onda 5% artıq İlham Əliyevə səs verilməsi barədə bültenlər hazırdır. Sağ olun, öpürəm, bağrıma basıram. Bir daha Qüdrət Həsənquluya deyirəm. Həsənqulu muzikin gədəsi yadında saxla. Allahıma and olsun. Hər şey qanun çərçivəsində olacaqdır. O bacılarını milyoner etmişsə, sən bədbaxt bir insansan. Dörd bacının dördüsünün də həyat yoldaşı dünyasını dəyişdi. Mən daha danışmaq istəmirəm ki, yadından da sənin 2000-ci ildə Çavan Yezinən avariya düşüb öləndə, yəni avtoqəzada dünyasını dəyişəndə sən 30 min dollara o qardaşının, bacının göz yaşlarını satdın. Sən şərəf və ləyəqətsizsən. Mən əlimdən gələn hər şey edəcəm ki, səni yer üzündən, nəinki özünü, heydərizm kimi sənin nəslini yer üzündən silib atım. Sağ olun, Allah millətimizi qorusun və agah və bilin. Bir daha xahiş edirəm ki, seçkilərə gəlməyin, seçkiləri boykot edin, qoyun, donuz güdənlər səs versinlər. Sağ olun, bir daha Vidad İskəndərli YouTube kanalına üzv olun və unutmayın, ikinci günü, yəni sabah 30-unda Bakı vaxtı ilə saat 6-da rus dilində, hər gün isə 6-cı günləri. Yəni, şənbə günləri Bakı vaxtı saat 6-da Vidad İskəndərli YouTube kanalında mən sizlərlə olacağım. Sağ olun.